Şübhəsiz ki, məclis üzvlərinin hər biri öz fikrini sərbəst deməyə hüququ var. Tovik Qasımovun da öz fikri var, öz fikrini dedi. Ancaq, bilirsiniz, mən istəməzdim Tovik Qasımova cavab verim. Güman edirəm ki, burada Milli Məclisin üzvləri öz çıxışlarında buna münasibətini bildirərlər. Sadəcə olaraq da başa düşmürəm, Tovik Qasımov və onun kimləri nə istəyirlər? Nə istəyirlər? Əgər Tovik Qasımov buna bu suala cavab verə bilərsə və Tovik Qasımovun təmsil etdiyi təşkilatlar, adamlar bu suala cavab verə bilərsə, gəlin aydınlaşdıraq. Nə istəyirsiniz Tovik Qasımov siz? Xahiş edirəm bu suala cavab verin. Amma bu suala cavab verməkdən qabaq, mən bir-iki dənə də məsələni sizin qarşınıza qoymaq istəyirəm ki, cavabınız tamam olsun. Azərbaycanın prezidenti Əbülfəz Elçi bəy, xalq tərəfindən ona göstərilən ehtimadı tapdalayaraq, iyun ayının 17-sindən 18-sinə keçən gecə, xəlbəti olaraq, devlət orqanlarına xəbər vermədən, devlət orqanları ilə əlaqəsiz olaraq, sadəcə olaraq xalq cəbhəsinin silahlı qüvvələrinin müşahidi ilə Bakıdan Naxçıvana oradanca aeroportdan xəlbət olaraq Kərəki kəndinə gedibdir. Bu sözlər dəfələrlə deyilibdir. Ancaq siz məni məcbur edirsiniz bunu təkrar etməyə. O vaxtdan indiyə qədər orada yaşayır. Bizim dəfələrlə ondan telefon danışıqlarımız, onu Azərbaycana dəvət etməyimiz, ona verdiyimiz məsləhətlər qəbul olunmuyubdur. Əlfəz Elçi bəy öz iş yerinə qayıtmıyır. Öz prezident vəzifəsini yerinə yetirmir. Kələki kəndinə durub başına bir qrup xalq cəbhəsinin adamlarını yığıb Azərbaycana qarşı təxribat iş aparır. Belə bir şəraitdir. İyun ayının 24-də Milli Məclis Azərbaycanın prezidentinin səlahiyyətlərini Ali Sovetin sədrinə verir. İndi təsəvvür edin, Respublika müharibə şəraitində. Müharibə də uğursuz gedir. Daxildə sabitlik pozulub, insanların yaşayışı həddindən artıq pis vəziyyətdədir. Münasibətlər gərginləşib, belə bir vəziyyətdir. Xalq tərəfindən seçilmiş prezident öz yerini harada görür? Xalqın içində mi? Öz iş yerində mi? Yaxud da ki, uzaq, əl çatmaz bir dağ kəndindir. Belə bir şəraitdə, iyun ayının 24-dən indiyə qədər prezident yoxdur. Onun səlahiyyətləri Azərbaycanın Ali Sovetinin sədri tərəfindən həyata keçirilir. Ancaq eyni zamanda prezident elan edir ki, o var, həqiqətən də xalq tərəfindən o seçildiyinə görə ona qarşı buradan təkliflər olmuşdur. Konstitusiyanın 121-ci maddəsinin 6-7 bəndləri tətbiq olunmadığına görə, o işindən, vəzifəsindən kənar olmadığına görə, özü istifa vermədiyinə görə prezident titulunu saxlayıb. Nə etməliydik biz? Bu məsələ müzakirə olundu. Və Tovik Qasımov özü də burada qeyd etdi ki, bəli, referendum demokratik yoldur. Dünya praktikasında ən demokratik yoldur. Bunu sübut etməyə ehtiyac yoxdur ki, əgər xalq Əbülfəz Elçi bəy səs verərək prezident seçibsə, xalq da ona münasibətini göstərməlidir. Burada heç bir şey yoxdur. Ancaq bu müddətdə də dəfələrlə Əbülfəz Elçi bəyə məsləhətlər verilibdir. Və şəxsən mən onunla dəfələrlə danışmışam. Mən ona bir neçə dəfə demişəm, Əbülfəz Elçi bəy, siz öz vəsiyyətinizi təhlil edin. Azərbaycan belə bir ağır vəziyyətdədir. Siz bunu düşünün, anlayın. Öz şəxsi mənafələrinizi, şəxsi siyasi ambisiyanızı, eqoiz əhval-ı ruhiyyəsini Azərbaycanın ümumi mənafəyindən yüksəklərə qaldırmayın. Mən bu sözləri ona demişəm, mənim vicdanım təmizdir. Bu sözləri başqa şəxslər də ona deyibdir. Rəsul Quliyev də ona telefon eləyib deyibdir. Əfəddin Cəllov da ona telefon eləyib deyibdir.
Bizim aramızda olan xarici ölkələrin nümayəndələri vasitəsilə bu sözləri mən ona çatdırmışam. Bunların heç birisindən bir nəticə çıxmayıbdır. Referendum təyin olunub, bir ay hazırlıq keçib, indi səs verilib, münasibət bildiriləndən sonra Tofiq Qasımov burada başlayır ki, bu fövqəladə vəziyyət şəraitindədir, bu qanun ola bilməz. Bir növbə Azərbaycanın bloru dilində deyirsə, burada cığallıq edir. Yar-yar mı bu? Nədən ötürü bunu eləyirsiniz? Bunu eləyirsiniz ki, Əbdülfəz Elçi bəy gəlsin, bura gələydi də bu müddətdə. Kim ona mani olur? Kim prezidentə mani ola bilər? Prezident xalqın hüquqlarını qorumalıdır. Onun hüquqlarını ancaq devlet qoruyur, konstitusiya qoruyur. Konstitusiyada onun hüquqları veribdir. Hansı vaxt o hüquqlardan istifadə edəndə ona maneçilik görəndir? Nə üçün bu qədər ədalətsiz danışırsınız? Siz bir düşünürsünüz ki, bu qədər ədalətsizlik ola bilməz. Referendum fövqüladə şərait, vəziyyət şəraitinə keçirdi. Fövqüladə vəziyyətin, mən sizdən soruşuram, Tofiq bəy, fövqüladə vəziyyətin hansı elementləri insanların gedib səs verməsinə mane oldu? Fövqüladə vəziyyətin Bakı şəhərində, başqa yerlərdə ən demək böyük elementi odur ki, qadağan saatı var. O saat vaxtı insanlar demək icazəsiz gecə saat bilmirəm, 1-dəndir ya 12-dəndir, səhər saat 5-ə qədər tərpəşə bilməzlər. Bu vaxtda seçki yoxdur. Seçki olubdur səhər saat 7-dən axşam saat 8-ə qədər. Bu vaxtda fövqüladə vəziyyət şəraitinin hansı məhdudiyyətləri insanları gedib sərbəst öz rəylərini bildirməyə maneçilik etdi? Siz buna cavab verin. Və ən nihayət bu referendumu keçirtməsəydik biz nə eləməliydik? Siz deyirsiniz ki, mətbuatda imkan verilməyibdir təbliğat aparmağa. Kim imkan verməyibdir sizə? Qəzetlər yazır, Əlfəz Elçi bəyin çıxışları dərc olunur, müsahibələr dərc olunur, dəfələrlə Kələki kəndində pres konferensiyalar keçirilibdir, Kələki kəndinə beynəlxalq telefon çəkilibdir, onun Amerika ilə də danışma imkanı var, Türkiyə ilə də danışma imkanı var, Avropa ilə də danışma imkanı var və danışır da bunlardan da istifadə edir. Muxbirlər onun yanına azad gedir gəlir, xarici ölkələrin nümayəndələri onun yanına azad gedir gəlir, bütün fikirlərini deyib, bundan artıq nə lazımdır bu təbliğat üçün imkanlar yaratmaq? Hansı bir maneçilik oldu ki, buna imkan yaradılmayıb, hara şikayət olundu? Ali Səvvətə belə bir şikayət daxil olmayıbdır. Referendum komissiyasına belə bir şikayət daxil olmayıbdır. Siz indi iş qutarandan sonra bunu nə üçün ləkəliyirsiniz? Və mən bunları izah edəndən sonra verdiyim suvalı qayıdıram. Nə istəyirsiniz Tofiq Qasımov? Və sizin kimilər? Nə istəyirsiniz?